Hər il həc və Kərbəla ziyarətləri vaxtı sosial həşəratlar da aktivləşir. Bunların içərisində jurnalistlər, siyasətçilər, ictimai fəallar, ömründə başqa birinə 5 manat faydası olmayan insanlar, hətta ilahiyyatçılar da var. İndi Kərbəla ziyarətinə gedənləri təxminən 10 gündür sosial şəbəkələrdə linç edirlər. Biri yazır ki, o pulla kasıblara əl tutmaq olardı, başqa biri yazır ki, həmin pulla tələbə oxutmaq olardı, başqa biri Kərbəla ziyarətinə xəstələnən pulla xəstə insanları sağaltmağın daha doğru olduğunu qeyd edir. Paho, yüzlərlə insan da buna tırka verib çəpik çalır. Tərifin birini 5 qəpikdən zıppıladır. Sanki səfih oğlu yeni alqoritm kəşf edib. İndi bu iki ayaqlı sürünənlərə demək lazımdır ki, sən öz arvadını qoltuğuna vurub Miami istirahətə gedirsən, bol-bol şəkillər paylaşırsan, bəs niyə o pulla gedib kasıba əl tutmursan? Sənin pulunla lütflənmək, kef eləmək olar, başqası öz pulu ilə ziyarətə gedə bilməz. Ərə tabi olmağı alçaqlıq hesab edən qadınların sosial şəbəkələrdə Kərbəladan dərs demələri də ayrı dərddir. Baxırsan ki, ərə tabi olmur, amma imkanlı kişilərin bahalı maşınlarında it kimi sülənir, əlində araq qədəhi leşi verir, restoranlarda, kafelərdə qəlyan xortulladır. Ərin ayağına corab geyindirməyin ayıb olduğunu deyən nə qədər qadın gördük ki, başqa kişilərin balağını yalayır. Lap elə axşamlar arvadının qorxusundan evə döşəmədə sürünüb daxil olan kişilərin iradlarından danışaq. Kalkulyatoru qabağına qoyub, Kərbəla ziyarətinə gedənlərin sayını ziyarət xərclərinə vurub çıxır. Bir rəqəm də əldə edir və onu da sosial şəbəkələrdə tez yazır ki, Kərbəla ziyarətinə getməkdənsə bu qədər pulla filan işləri görmək olardı. Bu dəmşalaqlara izah etmək olmur ki, sənin yaşadığın rayondan eyni adam 30 ildir deputatdır. O deputatın ailəsi itlərinə ayda 10.000 manat pul xərcləyir və sən də onları görəndə sual işarəsi kimi əyilib qan qusursan. Məmur görəndə yaltaqlıqdan ürək göbəyin çat verir. Bəs niyə səsin çıxmır? İndi kiminsə inanc məsələsi üzərindən şov düzəltməyə nə gərək var? Adamın niyyəti, arzusu var və gedib müqəddəs yerləri ziyarət edir. İndi deyə bilərsən ki, şəhid ailələrinin, qazilərin nə qədər problemləri var, heç olmasa onlara kömək etsin. Axı, sən nə bilirsən ki, etmirlər? Sənin ayaqsız qazi görəndə sadəcə təəssüf etməkdən başqa əlindən heç bir iş gəlmir. Amma o ziyarətə gedənlərin içərisində elə insanlar var ki, onlarla qazinin və onların ailələrinin xərcləri həmin adamların çiyinləri üzərindədir. Sən sosial şəbəkələrdə nəcis fışqıranda nə biləsən ki, o ziyarətə gedənlər şəhid ailələri üçün nələr ediblər? Özünüzə hörmət etməyi bacarmırsınızsa, heç olmasa cəmiyyəti dolamayın. Əslində sənin dərdin başqadır. Sən xiffət çəkirsən, sənin eləyə bilmədiklərini başqaları eləyir. Bir də İmam Hüseyn məktəbi arvadını sosial şəbəkələrdə reklam edən kişiləri və kilometri sıfırlanmış, amma sosial şəbəkələrdə əxlaq dərsi deyən qadınları qəbul etmir axı. Əslində sənin dərdin kasıblar, xəstələr, tələbələr də deyil. Sənin bircə yolun qalır: Kərbəlaya dil uzatmaq. Salamat qalın.